özünüzü təqsirli bilmirsiniz. Xeyr, təqsirli bilmirəm. Elin ayağı ədalət, elin ayağı ədalət. Məhkəmə susursan susma, məhkəmə susursan susma. Biz bu qədər hadisədən sonra qatillərin, çünki burada tək qatil tək nəfər deyil, tək Hüseyin Cavbasova deyil, Xalidə Bayramova da bu işlə məsuliyyətə cəlb olmalıdır. Heç birinin heç bir şəkildə cəza almaması, məhkəmənin ədalətli qərar verilməsidir. Azərbaycanda təkcə məhkəmə elmi məsələsində yox, heç bir şəkildə ədalətli qərar vermir, tapşırıqla, rüşvətlə qərar verir. Və biz gənclər olaraq bugün burada həmin problemlərə diqqət çəkmək üçün və eyni şəkildə Elin Hanım məsələsinin ədalət istəmək üçün götürmüşdür. Qanunverici açıq fənin şəkildə yazır ki, işçinin törətdiyi qanun pozuntusuna görə işə götürən cavabdehdir. Yəni, məhkəmənin o nəticəyə gəlməsi ki, Təhsil Nazirliyi mülki iddia çıxmışsın və heç bir xəzmat ödənməməlidir. Bu, açıq aydın Təhsil Nazirliyini, belə deyək də, suni şəkildə məsuliyyətdən kənarda qoyulmasıdır. Yəni,